Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi Bakı Rehabilitasiya Mərkəzinə mediatur təşkil edib. Mətbuat nümayəndələri 44 günlük vətən müharibəsi qazilərinə mərkəzdə göstərilən xidmətlərlə tanış olublar. Mərkəzin direktoru Şahin Qurbanov jurnalistlərə məlumat verib ki, təkcə bu mərkəzdə postmüharibə dövründə 354 qaziyə stasionar və ambulator rehabilitasiya xidmətləri göstərilib. Vətən müharibəsi zamanı xəsarət alaraq aşağı və yuxarı ətrafları amputasiya olunmuş 200 hərbçi ümumilikdə 300 müharibə əlili son nəsil protezlərlə təmin edilib. Mərkəzdə müalicə proqramı hər bir xəstəyə fərdi şəkildə təyin olunur. Pasientlərimizin əsasını ikinci müharibə qaziləri təşkil edir. Müalicə zamanı amputasiya olunmuş güdül nahiyəsində göstəriş olan fizioterapevtik müalicələr, parafinoterapiya, müalicə bədən terapiyası, masajlar təyin olunur. Eyni zamanda qazilərimizdə psixoloji rehabilitasiya və habitasiya seansları da keçirilir. Bu da evlərin depresiyadan çıxmasına, əhval ruhəllərinin yüksək səviyyədə yaxşılaşmasına müsbət təsir edir.